Yol əhvalatı. Bəli, əziz dostlar, və bugünləri çox maraqlı bir qonağımız var. Xatırladım ki, və maraqlı ölkələrdə olub, özü də maraqlı bir xanımdır, şəxsdir. Kifayət qədər bir söhbət edirik və bugünkü qonağımız Xətay Hacızadədir. Bəli. Yol əhvalatı. Gəzdiyiniz ölkələr bir tərəfə, bunlar hamısı maraqlıdır. Amma sizin özünüz də maraqlısınız. Necə oldu axı sizə Xətay Hacızadə? Necə oldu onu? Valideynlərdən soruşmaq lazımdır. Bir tərəfimiz İranlıdır və orada Sarabdandılar. Şah İsmail Xətay orada doğulubdur. Aha. Və o tərəfdən... Neyse, əlaqəmiz var. Aha, əlaqəniz var. Mən üzr istəyirəm, siz evin, yəni, tək övladısınız, yəni xanım olan... Yox, büyük, ilk deyə, ilkinə verdilər, sonradan işte daha önce oğlan oldu, qardaş oldu. Ona nə ad veriblər? Rəşad. Rəşad, çox maraqlıdır. Yəni, valideynlər ilk olaraq gözləyirlər oğlan övladı olsun və şəxs mənə Xətaya olan sevgi və gətirdiyi çıxartdığı nəticədə sizi Xətaya qoydular. Maraqlı məsələdir. Keçək, əsas maraqlı olduğunuz ölkələrdə pandemiya vaxtı, pandemiyanın faktiki səngidiydi demək ol bura, yəni pandemiya vaxtı. Pandemiya vaxtı. Hər sal, Afrika ölkələrini gəzməyin, nə vadir elədirsin, nəyə getdiniz? Mən ümumiyyətlə səyahəti sevirəm. 50 yaxın ölkədə olmuşam. Wow. Və pandemiya vaxtı əziyyət çəkirdim ki, bağlıdır hər tərəf. Yeni ildən başladı, 2020 yeni ilini ondan başladı ki, mən Bakıda bizdə onda SMS ilə çölə çıxırdılar. Aha. Siz Ukraynaya ediniz... getdim. Yedisini yer idi ki, yeganı yer idi ki, istənin bağlanmamışdı. Ukraynanın Türkiyə bağlanmamışdı Azərbaycan üçün. Dediniz, burada SMS ilə çıxmaqdansa, hələ SMS yazın birbaşa Ukraynaya gedim çıxın. Orada bağlı deyildi, orada hər şey açıq idi. Yəni ki, burada bütün restoranlar filan bağlı idi. Hə, onlar biraz gec bağladılar. Var idi bu məsələ, mənim yadıma gəlir ki, Avropa yanvar, ölkəsi, bəli. Yanvarın 15-dən 20-dən sonra neysə bağladılar, yeni ildən sonra bağladılar. Okey, Ukrayna da ola, dediniz ki, bu nə soğuk ölkədir? Düşün biraz cənuba. Yox, oradan Türkiyəyə getdim. Aha. Bir 10 gün Türkiyədə, İstanbulda. O qaydandan sonra fevralda Maldivə getmişəm. Amma... Kəftəli. Afrikaya isə getdim mən sentyabrda. Xətay xanım, burada Ruanda məsələsi var. Mən sözün açıqı nadir hallarda bir Azərbaycanlıya rast gəlirəm ki, desin, mən Ruandada olmaq istəyirəm, gedib oranı gəzmək istəyirəm. Yəni, nadir hallarda ora turist kimi getmək istəyirəm. Nə var orada, niyə getdiniz? Əslində, mən Ruandaya getmək istəmirdim. Mən istəyirdim Kenyaya getmək, Tanzaniya qranistasında, sərhədindədir. Mən Tanzaniyadaydım. Yol əhvalatı. Ruandanı niyə seçdim? Ruanda Tanzaniyanın sərhəddədir və əslində Ruandanı mən gəzmədim, dediyim belə. Tanzaniyada bir aydan viza qutarır, bir aylıq viza verirlər, turistik viza. Və Tanzaniyadan çıxış eləməli idim ki, təzdən gedim, bir ayın bitirdi deyə. O yüzdən məcburi Ruandanı seçəsi oldum. Və, Tranzit kimi baxdınız da, bir Ruanda. Bəli. Və o Ruandanı seçməkdə peşman oldunuz, yoxsa yox? Yoxsa özünüzə yeni maraqlı bir ölkə kəşf elədiniz, Afrika ölkəsi olaraq? Deməli, mən safaridən sonraydım, Tanzaniyada safaridən sonraydım və çox yorğun idim. Safari həddən artıq yorğun bir turdu, heç gözləmirdim və vaxtı bitdiyindən artıq mənim orada qalmaq vaxtım bitdiyindən mən Ruandanı seçdim və çox yorğun idim. 3 gün qaldım Kigalidə, çox qalmadım və orada qaldım, xarici bir vətəndaş var idi, onu çoxdan münasibətlərimiz var. O dəvət elədi ki, onun evində qaldım 3 gün ki, tranzit kimi. Bəs bir və çox da bir, deyim ki, Kigalidə bir Mən üzrəm, bu Ruandada olan yoldaş, həm ki, dediniz ki, evində qonağa qaldıca, Azərbaycanlıdır o, yoxsa? Yox, fransızdır. Hə, fransızdır, okey. Çünki dübək o Azərbaycanlı gedib, bizimkilərə nə var? Fransızla əlaqələrim var, qızım orada yaşayır, oxuyur və orada Super. Fransızlarla əlaqəm var, deyəm. Super. Digər bir safari pandemiya vaxtı dəyişmişdi yoxsa yox? Orada sizə deyir, ümumiyyətlə Afrika pandemiya necə keçirirdi? Orada insanlardan baxırız, maska falan qoruyurlar özlərini, taxırlar, yoxsa hələ? Yox, ötədə, məndə hətta
mən çox orada təəccübləndim də. Bunlar axşamlar restoran, bar, bar deyəndə necə deyim, diskoteka deyək. Diskoteka. Doludular, heç biri taxmır maska. Maskanı təzəlikcə Tanzaniyada tətbiq eləməyə başladı. O da mart ayından. Martın əvvəlinə üçün orada başqa prezident idi. O, haradasa yalan deyərimdir. 10-11 ilin prezidenti olubdu, diktator kimi. O fevral ayında səhər yuxudan durmadı, belə deyim. Bəli, var idi. O pandemiyanı qəbul eləmirdi. Dedi ki, siz o dövrdə oradaydınız. Mən sentyabrdə getdim. Prezident fevralda gedib, öldü, təzə yerinə gəldi, bir dənə qadın prezidentdə idi. Bəli. Onu özləri yerli, mama deyirlər özləri, hələ Afrikanlılar. Hələ məsbələ adlandırırlar, mama adlandırırlar. Maraqlı məsələdir. O qadın gəldi, ötədə fevral ayında, mart ayında o qadın seçib və o qadın seçiləndən sonra pandemiyə başladı oradan. Yox idi indiyəcəm. Kenyada, qonşu Kenyada, başqa ölkələrdə pandemiya. Yəni, yoluxan da yox idi. Yoluxan da deyirlər, yox idi. Bəlkə statistikanı aparmırdılar. Bəlkə doğrudan da yox idi, bilmirəm. Ancaq bu qadın gələndən sonra bu prezident qəbul eləmirdi və müəmmalı şəkildə ölüb, səhər yuxudan ayılmadı. Qadın gəldikdən sonra pandemiya başlayıbdı. Başladı pandemiya və pandemiyanı necədir burada deyirdilər. Bağlı, qapalı dövlət obyektlərində maska taxılmalıdır. Məcbur oldu. Nə deyək Xətan xan? Bax görürsüz bu söhbətlər. Bu söhbətlərdən sonra bizim yalnız bir ax xanımlar, ya, demək çarəmiz qalır. Yəni digər bir məsələyə gəldikdə isə ümumiyyətlə Afrikanın üzə gedəndə xüsusi bir peyvəndlənmədən keçirsiniz. Mən bildiyimə görə siz bu prosedurlardan keçirsiniz yoxsa yox? Məsələn, yox. Falan ağcıqanad çiştəsə falan şeyə görə ola bilər, malariya xəstəliyi və s. və ilaxır. Yoxsa bunlar hamısı miflərdir? Yol əhvalatı. Yox, mən keçmədim, ancaq deyim sizə malariya mif deyir, çünki mən malariyanı Hindistanda bir dəfə tutdum və çox ağır keçişdim. Orada da dedilər ki, Hindistana gedəndə eləmək lazımdır, mən Hindistanda bir 50 dəfədən çox olmuşam və bir dəfə tutdum. Yəqin, ya, özünü necə göstərir özünü o xəstəlik? Dəhşət qızdırma var idi. Allahım, bir dənə bir qurtum suyunu içə bilmirdim ki, dərman heç içə bilmirdim. Çünki onu, üzr istəyirəm, qaytarırdım. Dərman heç bir yəqəri iynə vırılardı, tabletka və su şəklində heç bir şey içə bilmirdim. Xətay xanım, deməli, Ruanda deyəndə insanın gözünün önündə, təsəvvüründə çox səliqəsiz bir ölkə canlanır. Bilmirəm, mənim təsəvvürümdə vəziyyət belədir. Əslində necə yerdir Ruanda? Bilmirəm, indi düzdür 3 gün qalmışsınız, yəqin ki, bütün günü qapılıb evdə oturmamışsınız, bir çölə də çıxmışsınız, maraqlı gəlib sizə Ruanda, paytaxtı unutdum haradır, istənilən halda paytaxtı gəzmişsiniz, müəyyən ərazilər var ki, ora baş çəkmişsiniz, kafelərində oturmuşsunuz, çölə yemişsiniz. Kigali-də paytaxtı, hələ mən orada oldum. Düzü böyük bir kəndi mənə xatırladır. Tanzaniyada mənə eləncinə gəldi, yəni ki, orada birinci megapolis, belə səliqəli. Tamam, başqa bir şeydir. Mən deyirdim ki, yəni ki, mən olmuşam Asiya ölkələrin çoxunda, nə bilim, Birmadan tutmuş, deyəndə deyirəm, Hindistan, Sri Lanka. Orada hətta ki, şəhərlər şəhər formasındadır. Burada şəhər kimi mən görmədim. Hətta paytaxtı. Axşamlar işıqlar yoxdur. Yandırmırlar. Onda mən düz düşünürəm. Kasıbdır çox ölkədir. Hətta Tanzaniya üzrünə də, Rastalanda və Kigali-də də axşam küçəyə çıxma mümkün deyil. Axşam 6-dan sonra çıxası deyil. Hər tərəf qaranlıqdır. Küçə qaranlıq, maşın gedir, maşının işıqları yanır. Ümumiyyətlə təhlükəsiz yox, mən deməzdim təhlükəsizdir. Çünki mənə qaldığım adam orada işləyir, neçə illərdə yaşayır və tək getməyə məsləhət görmürdü və mən maşına oturanda da şofer istidir də pəncərəni aşağı salıram. Deyirdi, qaldır. Aha. Yəni ki də yaxınlaşıb, yavaşca gedən vaxtda yaxınlaşıb hücum edə bilərlər, əl ata bilərlər və pəncərələri mənə qaldırdı, istəyirdi, qoymurdu pəncərələri, özü də bağlayırdı. Kondisioner yox idi maşında, özür istəyirəm. Çox köhnə avtomobildir. Mən kondisioneri sevmirəm deyə də kondisioneri o feromona nə istəyir, nə deyirlər o feromda, nədir o feromda, bəli, feromda qazanır. Biraz alergiyam var, bunu yarazdıracaq. Ona görə onu həmişə pəncərini, onun yandığını kondisioneri aşağı salıram.
Həm də maraqlıdır axı baxmaq istəyirəm ətrafa da. Pəncərələr hə, qaranlıqdır. Onlar pəncərələ qara şey çəkibdilər. Plyonka çəkiblər. Mən də şəhərdə 2-3 gündür mən baxmaq istəyirəm, boylanmaq istəyirəm ətrafa. Ha bizim bəzi sürücülərin ürəyindən keçədi bu plyonka məsələsi. Qaraldı özlərin getsinlər. Na, okey. Tamam. Bəs yeməkləri necə idi? Gəlin keçə yemək məsələləri. Mən belə nəsə istəyirəm ki, siz xüsusi belə yeməkləri sevən bir insansınız. Mən əslində vegetarianam. Aha. Ümumiyyətlə yemirəm. Okay. Çünki vegetarianlar özləri bilirsiniz də bölünürlər. Balıq məhsulu yiyən vegetarianlar var. Əti yemirlər, amma balıq yeyirlər. Yox, vegetarian balıq da yemir, amma var vegetarian vegan vardı. Vegan, bəli. Ovala lakta vegetarianlar vardı ki, yumurta yeyirlər. Aha. Amma balıq söhbəti vegetarian deyilirsə artıq olmur. Var ovala lakta vegetariansa, onlar yumurta yeyirlər. Var veganlar, onlar ümumiyyətlə bal, pendir, heyvan mənşəli heç bir şey yemirlər. O vegan məncə daha çox bir çox sərt növüdür vegetarianlıqım. Mən vegetarianam, ona görə ət yemirlərinə baxmadım, amma onlarda küçədə qərbə dəhrəsi bir dənə balaca tumbuçka qoyub yerə, tumba qoyub, onların restoranları həlim küçədədir. Gedirsən, deyirlər ki, həlim burada restoransan, baxıram ki, haradadır restoran, akas söyləyim, ağacın dibində. Hər yer restoranıymış. Restorandır. Onun görə maska məhdudiyyəti yoxdur. Ümumiyyətlə, Afrikada hamısı açıq havada yaşayır axı, demək olar ki. Yəni, otel də açıq havadadır, restoran da açıq havadadır. Açıq havada da maska ehtiyacı yoxdur, qurban olmuşsun. Yarım dollara bütün abed eləmək olar. Nədir onların yeməkləri, nədir onların mətbəxi, nə təklif eləyirlər gələn turistlərə, özləri nə yeyirlər? Yol əhvalatı. Avokadodan lülə qızarması və s. bunlardan avokado bir dənəsi yarım kilo, 1 kiloya can çatırdı. Çox dadlı avokadoları var. Ya, bizə gəlib çatan avokadolar mən belə başa düşürəm, parinka avokadolardır da. Ona görə balaca olur. Düzü, mən avokadanı yiyirdim və dedim, niyə bunun tamını istəyirəmirəm? Qalanda orada Tanzaniyada, mən Ruandadan çox danışa bilmərəm, 3 gün qalmışam. Tanzaniyadan soruşsa, bir ay qalmışam. Keçin onda Tanzaniyaya. Məsələn, orada mən avokadanı yiyirəm və tamını istəyirəmirdim. Manga alıram, yəkə mangalarda yiyirəm, deyirəm, bu nədir, burada tamı yoxdur. Və ya qalırdım, mən rus ailə vardı, onların oteli var idi, onların otelində qalırdım, Jenya ilə, qadın adı Jenya, oğlan adı Deniz, Jenya ilə Denizin otelində. Buradan salamlar göndərək, birdən olubsun ki, onlar da bizə işlə bilər. Çox dostlaşdım Jenya ilə, qadından və cavan ailədələr. Jenya deyirəm ki, datlı bir şey mən görmürəm, bir mangaları zadı datlı deyil və yolla gedirib, bir də yaxınlaşıb, ay, smati, azıbacıcım, bax gör necə bunun qəşəng ətri var, özü də iyilədir, mən alırım, gəl al. Mən də götürürəm, görürəm, iyini istəyirəmirəm, deyirəm, nədir? Akasiya, mən burada yemək yiyirəm, heç bir şeyini istəyirəmirəm. Mən keçirtmişdim, COVID keçirtdim, getməmişdən qabaq. Ayaqüstü COVID keçirmişsin. Yox, ondan gəlirsin. Qabaq, getməmişdən qabaq. Keçirtmişdim, Bakıda keçirtdim. Və 3 həftədən sonra test verdim, testim təmiz çıxdığından sonra getdim. Aha, okey. 3 həftə evdə uzanmışdım və 3 həftədən sonra getdim. Və iyi tamı itirdiyimi hiss eləmirdim, bilmirdim. Ona görə orada mənə... Mən sizə deyim, görün indi Bakı pomidorunun zirəsinin tamı necədir ki, imkan verməyib sizə ki, burada hiss eləyəsiniz ki, siz duyma və dad bilmə qabiliyyətinizi inkişaf etdirəsiniz. Məsələ, digər məsələ, yaxşı ki, çox dərinə gedməmişsiniz, yoxsa Tanzaniyanın kənd təsərrüfatı nazirinin xətrinə dəyərdiniz ki, necə bizim meyvələrimizin tamı dadı yoxdur, bütün dünya bizdən alır, siz deyirsiniz ki, bizdə tamı dadı yoxdur. Onlar göndərir, avokadada bir də dəniz məhsullarını ekspert edirlər, sonum soyadı onlarda. Amma siz də deyin bizə, okey, Tanzaniyanı, digər bütün bu ölkələri qoysaq, bir vegetarian olaraq, ən sizə komfortlu ölkə harada olur ki, bax, getdiyiniz hər şeyi orada rahatlıqla tapıb yiyə bilmirsiniz də, yəni sizin menyunuza uyğun bütün yeməklər olub. Yəqin ki, Hindistan deyərəm, çünki mən orada çox olmuşam və onların
tamına öyrəşmişəm və istədiyim yəni ki, yerdə yemək özümə tapa bilərəm. Doğrudan deyirsiniz. Qurban, o spetsaları necə yiyirsiniz? Belə, o qədər boldurur. Ədviyalar xoşlayıram. Hətta həmişə oradan gələndə özümün ədviyaları da gətirəm. Burada yoxdur deyə ədviyaları gətirəm. Burada Hindistanın da restoran dükkanı var idi. City Mart onda. Bəli. Onlardan alırdım. Yəni, mən ədviya xoşlayıram. Özünüzün də yaxşı ədviyaları var idi. Azərbaycanında. Hindistanda kifayət qədər çox olmuşsunuz. Bir ağlar bir rəqəm səsləndiniz. 50 dəfədən daha çox olmuşsunuz. Soruşmaq olmaz. Hindistanda brilliant zavodunuz var yoxsa nəyinə ala qədər gedir sonra? Əgər sir deyirsə maraqlıdır. Yəni bir insan 50 dəfə Hindistan niyə getsin axı? Biznesə ala qədər. Aha. Yaxşı Azərbaycanlı. Gördün, düz tap, tapdın. Qohumlarım vardı orada, o biznesə ala qədər yaşayırlar. Mən orada ailə, bizim 12 Azərbaycanlılar var. Hindistanda. Maraqlı məsələdir. Hansı tərəfdə? Uttar Pradesh tərəfi ştatında, Bangalorda. Bir dəfə də deyirlər, abi. Bir, iki, üç ailə vardı. Qohumlar da hamısı. Maşallah yayılmışsınız, yaxşı yayılmışsınız. Kızınız Fransa'da, qohumlar Hindistan'da. İndi belki aktarsak Brazilya'da falan da bizim. Siz narahat olmayın. Biz həmişə belə tərifləyəndə maşallah deyirik və sonda prodüserlarımız üzəri gətirib yandırırlar. Gedirlər. Amma okey. Tamam, Hindistan haqqında bizə danışın. Hindistanı bax kifayət qədər bu qədər sevdiyiniz yerdə deyilənlərə görə Hindistan paytaxtı o ki, qoy bir qırağa da. Yəni deyəndən kifayət qədər çirkli bir o qədər də sanitariyası belə deyək. Yaxşı olmayan bilməsi. Amma hər yer elə deyil mən bildiyim qədərilə. Bu mifləri dağıdın. Çünki elə deyil. Hindistan elə ölkədir ki, ya oranı sevirsiniz, ya da ki, oranı heç sevmirsiniz. Ortası yoxdur. Mən həmişə Hindistanı brilyanta bənzədirəm. Brilyant palçığın içərisində olur. Aha. Onun içərisində görür. Hindistanın hər bir mən 50 dəfədən çox orada olsam da oradan yorulmam və təəccüblənməyə həmişə yeni bir şey tapıram. Bir kənd o biri kənddən fərqlənir geyimi ilə, yeməyi ilə. O qədər kaloritlidirlər ki, nə bilim, dinlərin müxtəlifliyi ilə, bilmirəm, orada darıxmağa vaxt yoxdur. Hər bir kəndində bir nəsə abidə vardı, qədim xramından tutmuş. Mən mətəl qalaram ki, bu qədər, həmişə oraya gedəndə mətəl qalaram ki, bu qədər. Siz Hindistan o tarixinə düşmüşsünüz, çölə çıxan kimi müxtəlif boyalarla boyalıyırlar sizi. Holi bayramından. Holi bayramından. Bu nə əyləncəli boya bayramıdır? Yəni, onlar bu... yeni, bizdə necə Novruzdur, onlar da, onların Novruzu kimidir, Mart ayında olur o da. Və Novruzdan 2-3 günlük fərqlə. Biz yumurtanı boyayırıq, amma onlar özlərini bilirlər. Onlar özlərini, hə, onlar həyatlarını belə içində, simbolik olaraq həyatlarını belə rəngərəng edirlər. Bir-birinə rəng atmaqla həyatlarını rəngərəng edirlər. Və düzü hər tərəf, bütün maşınlar, evlər, insanlar hamısı rəng içində. Bir dənə mənim xoşum gəlmirdi ki, nədən? Deyirəm, ayla sintetik də atırlar adam gözünə, ağzına, burnuna, başına səpəcək. Ona görə narahat oldum. Hint dilində öyrənmişsiniz yəqin. Hint dilində bəzi şeyləri, bəzi danışa bilirəm, bəzi, nə bilim, sanskrit dilində bəzi şeylər bilirəm, hətta himnlər bilirəm, əzbər. Deyiləndərə görə Hindistanlılar rəqs eləyəndə onu diqqətlə baxmaq lazımdır, çünki hər dəfə orada sənə hansısa bir mesajı ötürürlər də, belə deyək. Yəni, həqiqətən mi var, yoxsa bu da bir mifdir, yəni xanım? Yox, onlar danışırlar, onların hər hərəkətində nəyisə bildirir. Hətta mən maraqlanırdım da və orada qalan Azərbaycanlı bizim ailədə bir dənə qız hindi rəqsinə gedirdi, qızları gedir rəqsə. Və onunla maraqlanırdım, o göstərirdi, məsəl üçün əli ilə belənçini eləyirlər, bu dağdan nəyəsə, əlini belə eləyir və belə, deməli, dağdan çay axır. Dağdan çay axır. Nəyəsə, hər şeyi ətədə bir nəyəsə bildirir. Hər şeyin işarəsi var. Nəyəsə, əhvəlat danışır, oynayanda onlar əhvəlat danışırlar. Moralı bir məsələdir və təsəvvür edək ki, daha çox mən indi başa düşürüm ki, kəşfiyyatçılar niyə Hindistanda misal üçün oynamağı sevilir. Axı, sən demək onlara mesaj göndərdilər, aradan qaçmaq lazımdır, filan bədən tərbərdilər, mən sağlamayalar. Okey, gəlin belə eləyik, Tanzaniya gedəndə nələri gedib mütləq görməliyik, sonra keçək Hindistan məsələsinə. Yəni, nələri etməliyik ki, bax, bunlar bizim əbəs yeri ora xərclədiyimiz vaxt və pul itkisi olmasın. Yol əhvalatı. Tanzaniyaya gedəndə Zanzibar. Mən getdim birinci Zanzibara.
Zanzibar Tanzanya'nın tərkibinə daxildə, amma avtonom kimi adicə bir adadır. Oraya gedəndə adicə bir möhür vurulur, peçədən, telefonla. Pasporta, adilini möhür vururlar. Valla indi birazdan keçir, düz deyirsiniz. Telefonlara möhür vurulacaq, artıq pasporta ehtiyacı olmayacaq. Hə, telefonda və biz olsaq indi alınır, göstərilir artıq. Tanzanya gedəndə Zanzibarı görmək lazımdır. Mütləq. Mütləq, çünki Zanzibar tanınmış artıq dünya səviyyəsində artıq. Böyle bir Roma'nın içində bir Vatikandır da belə deyək, düzdürmü? Tanzanya. Yo, Adeni'dir. Adeni bir adadır. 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 Okay, tamam. Düz Tanzanya'da ora Dar es Salaam'dan paraxotla veya samolyotla. Hatta ben gözlemedim ki böyle paraxotlar var. Paraxot Azerbaycanca ne de bilmiyorum. Ne ne bizden o. Tüstüleyen gemi. Böyle diyeyim. Yo, tüstüləmirdi. Çox belə şey, nə? Müasir. Bərə. Müasir və içərisində qəşən gedir. Tanzanyada belə şeyinə paraxot görməyəm, məyətəl qaldım. Hər bir saatdan bir çıxır Zanzibara, Dar es Salaamdan. Zanzibarın əsas məni təəccübləndirən sahilləri oldu, plajları. Plaj. Niyə təcrübələnirsiniz ki? Dəniz qırağı? Çox gözəl idi. Hə, gözəlliyinə görə. Gözəlliyinə görə. Maldiv, misal üçün, mən keçən Maldivdə dolmuşam, ondan öncə də Maldivdə olmuşam. Fikirləşirdim ki, belə bir yer, cənnət deyir üzvində, hamı bunu deyir. Amma eyni bir şey, hətta deyim ki, bəzən də daha gözəlini mən gördüm Zanzibarda. Zanzibarda. Hə, çox onların fərqli-fərqli plajları var. Kent vardı, Nungvi ən tanınmış plajlarıdır və gedən kimsə getsə, Nungvi ilə Kentva plajları çox idealdır. Aralarında məsəl fərdası bir 30 km. Mən bir sual vermək istəyirəm, Rəhman, özür istəyirəm. Xanım, siz tək səyahət edirsiniz, yoxsa qrup halında? Yox, tək. Tək? Qrup mənə biraz çətindir. Cəsur ürəyiniz var, deyim biləz. Həqiqətən də. Mən, yəni, tək Afrika ölkələrini gedməzdim. Mən tək Afrikada. Mən tək Afrikada, həqiqətən də. Biraz həm də qorxulu dəmdə. Mən gəldim, çox gələndə orada heç bir qorxum yox idi. Orada elə danışdılar, məni qorxutdular. Doğrudan. Hə, ki, belə çox axşamlar tək çıxma. Gedəndə, nə bilim, pəncərəli ört maşında filan. Deyə-deyə mənə dedim ki, ola bilməz. Dedilər ki, yox, elə gələniz. Olanda iş olur, burada tez-tez olur. Mən qorxdum. Bu il planlaşdığın səfər varmı? İstəyirəm, bəlim. İnşallah. Orada mütləq gedin. Bilmirəm haradır. Və inşallah da deyiləm ki, çox rahatlıqla gedərsiniz. Və mən çox istəyirəm ki, biz sizdən növbət dəfə də görüşəm. Və bir dəfə daha tez sizdən görüşəm. Aha. Çünki təəssüflər olsun. Kifayət qədər çox maraqlı yerlərdə olmuşsunuz. Çox maraqlı insansınız. Biz sizə təşəkkür edirik gəldiyinizə görə. Amma təəssüflər olsun ki, vaxtımız kifayət qədər azdır deyə daha ətraflı, daha geniş sizdən söhbət eləyə bilmədik. Amma Xətay Həcizadə, əziz dostlar, bizimlə bərabər idi bu günləri. Çox-çox təşəkkürlər. Bizimlə bərabər oldunuz. Sağ olun dəvətinizə görə. Yol əhvalatı. Verişimizin baş sponsoru ABB-dir və ABB-nin Miles kartlarını siz əldə etməklə yeri gəlmiş gözdə hindi əldə etsəz, yəni kampaniya yanvar ayının 23-ə qədər davam edir. Siz əlavə millər qazanacaqsınız və təxminən 1000 manatlıq həcədiniz məbləğə görə 3000 mil qazanacaqsınız və bu milləri sonra da dünyanın istənilən aviabiletini dəyişib və misal şəhərlə bizim qolağımız Xətay kimi Tanzaniyə gedə bilərsiniz. Tamamilə pulsuz aviabilet əldə etmə imkanınız var. Bu arada Superfon təşəkkürlər. 20 manata iPhone 13 qazanmaq şansımız var. Ayın 23-ünə qədər Superfon mağazalarından və ya superfon.az saytından 20 manat və daha çox aksesuar alan loteriyada iştirak eləyəcək. 10 ədəd iPhone 13-dən birini hədiyyə qazanacaq. Yol əhvalatı.